demokratiya. Mən düşünürəm ki, insan ilk öncə özündən başlamalıdır, yəni daxilindən başlamalıdır. Daxildən demokrat olmaq lazımdır. Ondan sonra yavaş-yavaş zaman-zaman formalaşıb, birləşib cəmiyyət olaraq demokratiyanı qurmaq olar. Bugün insan öz daxilində əvvəl qayda qanun, nizam intizamı öyrənməlidir. Rəhmətli Ulu Öndərin gözəl bir misalı var idi ki, bu demokratiya alma deyil ki, gedib bazardan alıb. İllər əvvəl dediyi bir söz, amma bugün artıq onun sözünün həqiqətini tam mənasından başa düşmək olur. Bir misal çəkim sizə. Məsələn, bizdə yollarımızda, demək olar, çox yerlərdə müşahidə kameraları var. Nəqliyyat vasitələrinin qayda pozuntularını müşahidə edir və s. və s. Bugün hər hansı bir yolda, hər hansı bir yol kəsişməsində diqqət yetirin. Müşahidə kamerası olmayan yerlərdə yenə də vətəndaşlarımız qırmızı işıqda keçir, qayda pozur. Nəyə görə kamera yoxdur, müşahidə yoxdur. Bilirsiniz, bu avropalaşmaq deyirik, demokrat olmaq deyirik, demokratiyaya doğru gedək deyirik. Amma belə bir məsələ var. Bugün Avropa daxilində artıq o nizam intizamını qurub. Ona görə demokratiyaya doğru gedir. Ona görə onlarda hər şey fərqlidir. Bizdə müşahidə kamerası olmadan biz yenə də qayda pozacağıq. Bugün əlində bir hər hansı bir tullantı varsa, sən müşahidə kamerası olmasa belə, onu axtarsan bir zibil qutusuna atmağa, deməli sən daxilində artıq nəyisə bir nizam intizamı qurmusan. Nəyə görə? Çünki biz müsülmanıq, biz davamlı düşünməliyik ki, bizim hər zaman müşahidə kameramız var. 24 saat, gecə, gündüz. Bu Allahın müşahidədir, Allah buna şahiddir. Xristianlardan bizim fərqimiz nədir? Bax, Avropada əgər elə bir nizam intizam yaranıbsa, daxili nizam intizamı, biz müsülmanlarda o şans daha çoxdur. Bizim dinimiz bunu tələb eləyir. Bizim dinimizdə bu var, Allah hər zaman şahiddir, Allah hər zaman görür. Yalan danışmayın, oğurluq eləməyin, rüşvət almayın, insanları aldatmayın, insanlara zülüm verməyin və s. Bu daxildən formalaşandan sonra, daxili strukturumuzda dəyişiklik olduqdan sonra əlbəttə nə zamansa biz demokratiyaya hazır ola bilərik. Biz hər birimiz daxildən əvvəl demokrat olmalıyıq, ondan sonra cəmiyyət halında formalaşmalıyıq. O Fikrət Əmimin gözəl bir misalı var. İnsan deyir, daxilində bir heykəltaraş kimi yaşadıqca, ömür sürdükcə özünü yontmalıdır, formalaşdırmalıdır. Onun sözündə də həqiqət var. Biz illər keçdikcə zamanla daxildən formalaşırıq, düşüncə olaraq müdrikləşir insan, hər şeyi daha fərqli görür. Buna bir zaman lazımdır. Yəni biz Azərbaycan xalqına, cəmiyyətimizə bunun tam formalaşması üçün zamana ehtiyac var. Amma əlbəttə bu günləri biz böyük dəyişiklikləri hiss eləyirik. Əvvəlki illərə nisbətən hiss eləyirik. Dəyişilirik, formalaşırıq. İllərlə formalaşırıq. Ola bilsin, biraz da müddət lazımdır. Zaman-zaman daha da yaxşı bir səviyyələrə gəlib çatacaq. Biz millət olaraq, xalq olaraq çox gözəl, çox mülayim, qonaqpərvər, insansevər bir xalqı. Azərbaycan olaraq xeyirxahlığımız var.